qərbindəki Ənbar vilayətində hərbiçilərlə silahlı qruplaşma arasında baş verən toqquşmalar zamanı 30 hərbiçi öldürülüb, 50-dən çox insan yaralanıb. Reuters agentliyinin məlumatına görə döyüşlər Fəllucə şəhəri yaxınlığında İraq və Levənddən İslam Dövlət adlı ekstremist qruplaşmanın mövqelərinin artilleriya atəşinə tutulmasından sonra başlayıb. Döyüşçülər buna cavab olaraq hücum həyata keçirərək hökumət ordusunun bir neçə dayaq məntəqəsi və körpülərini ələ keçirib, hazırda döyüşlərin davam etdiyi bildirilir. Qeyd edək ki, ötən ilin dekabrından bəri İraqın ən qeyri-sabit əyalətlərindən biri hesab edilən Ənbar vilayətində antiterror əməliyyatları keçirilir.